Ben dervişi olduğum Azerbaycan'ın bini bereketi Gedəbəydədir. Geceli gündüzlü sazlayla çalır Qorqudun sənəti Gedəbəydədir. Sinəsi yam yaşıl zirvəsi beyaz, beyaz dağa bak çağırır gəl bir məndən yaz. Cənnəti axtarma ay axıldaya, cənnətin güşəsi Gedəbəydədir. Dostla məhəbbətin çələngi orada, İgidin aslanı pələngi orada. Hamı keşik çəkir o ana yurda vətən. Gelmedi.